Cahangir Əsgərov Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyətinin prezidenti vəzifəsindən azad edilib. Bu barədə prezident İlham Əliyev sərəncam imzalayıb. Sərəncamla Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyətinin prezidenti təyin olunana dək həmin vəzifənin müvəqqəti icrası Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyətinin birinci vitse-prezidenti Samir Musaoğlu Rızayeva həvalə edilib. İlçin Sadıqovun vəkillik fəaliyyəti bərpa edilib. Bu barədə Vəkillər Kollegiyasının rəyasət heyəti qərar qəbul edib. Qərara əsasən İlçin Sadıqovun Vəkillər Kollegiyasından xaric edilməsi üçün məhkəməyə müraciət edilməsi ilə bağlı qərar ləğv olunub. O, vəkillik fəaliyyətinə bərpa edilib. İşə yenidən rəy verilməsi üçün intizam icraatına göndərilib.